Buyurun baxın. Demək şişlərimizi qoyduq. İçəridə düşdü toğan eləyir. Yan tərəfdən baxaq. Bir anda düşdü yoxdur. Bunu mən Tahir Usta özümüzün öz həyatında yaratmışam. Demək bu sadə materiallardan hazırlanıb. 8-9 şişlik mangal, mini mangal, xırda moykası, bir de 2 gözlü qaz qoymuşam. Stalış insan uzunluğu metre yarımdır. Bu ucuz başa gəlir. Bu mangalın materialı harcıda 1000 manata çatmır. Zəhmət haqqı üçün əlaqə saxlayarsınız. Əlaqə nömrələrim 070 306 07 17. Bu mənim xırda bir həyəcanımdan görüşəm. Bunlar sement deyil, əl işləridir. Sementdən işləyib rəkləmişəm. Çoban çıxıbacı. Baxa bilərsiniz, xırda bir həyətdə belə bir dizayn vermişəm. Öz həyətimdə, balaca bir mini həyətim. İnşallah sağ olun, gəlin görüşlərə qədər bayramınız mübarək olsun.